Biz artıq Ermənistanla Azərbaycan arasında kommunikasiyaların açılması ilə bağlı danışıqlar prosesinə başlamışıq. Bu, Noyabrın 10-da imzalanmış bəyanatın bir hissəsidir. Bunu prezident İlham Əliyev adətən fəaliyyətdə olan sədri Ann Lindinlə görüşü zamanı deyib. Dövlət başçısı bildirib ki, danışıqların müxtəlif səviyyələrdə artıq bir neçə mərhələsi olub. Düşünürəm ki, məhz bu məsələ müharibə səhifəsini tamamilə bağlamaq və onu tarixdə qoymaq üçün başlanğıc nöqtəsi ola bilər. Çünki kommunikasiyaların açılması bütün region ölkələrinin xeyrinə olacaq. Regional əməkdaşlığa yeni dinamika gətirməklə yeni imkanlar yaradacaq. Bu bir çox başqa sahələrdə potensial əməkdaşlığa gətirib çıxara bilər. Mən artıq açıq şəkildə demişəm ki, Azərbaycan buna hazırdır. Biz öz vəzifəmizi tamamlamışıq. Əraziləri azad etmişik. BMT Təhlükəsiz Şurasının qətnamələrini və adətinin qərarlarını icra etmişik. Bərliklə, indi biz diqqəti gələcəyə cəmləşdirməliyik. Prezident münaqişənin artıq tarixə qovuşduğunu, hər iki tərəfin diqqəti gələcəyə cəlb etməli olduğunu bildirib. Azərbaycanın artıq yenidən qurma proqramını həyata keçirdiyini deyən Prezident İlham Əliyev, qarşıda işğaldan azad edilmiş və dağıdılmış 10 min kvadrat kilometrdən çox ərazinin yenidən bərpası məsələsinin durduğunu vurğulayıb. ATƏT-in fəaliyyətdə olan sədri An Lindén Azərbaycanla gələcək əməkdaşlıqdan danışdı. O, beynəlxalq hüquq, beynəlxalq insan hüquqları, humanitar qanun, qadınlar, sülh və təhlükəsizliyin təşkilat üçün prioritet məsələləri olduğunu, Azərbaycanla bu məsələlər üzərində birlikdə çalışmağın mümkünlüyünü müzakirə edib.